Pristevenin baş redaktoru Zəbəratın oğlu Məmmədov. Başıma gələn haqsızlıqla bağlı media vasitəsi ilə adil olanlara biraz əkin öyrənmək istəyirəm. Deməli, 2015-ci ilin sentyabr ayında Antalya Meyman ləqəbli yana çıxarmış, təbii ki, bu haqsızlıqlar ilə bağlıdır. Bir çox şübhə həsrətliyik mi, bizdən müəyyən bir qeydlər apardığımızdan bizdən götürüb xəta rəmkabalına şikayət eləmişdir. Şikayətin məntiqi səsindən ibarətdir. Şikayətin məntiqi səsi ki, mən baxnews.saytlara rəhbəri Mirkan Asseydov, bizdə polis əməkdaşı ilə dağdan çəkmək istəmirəm. Polis əməkdaşının göra 70-i hər ay olmaqla hədə-qorxu yolu ilə onun 400 manat pul tələb eləmişik ki, qara bir restoran əxlaqsız yola çıxmış tədirsən, sən verməsən, üstəlizə materialları yayıb, mənə pul verəsiz. Bu kimi fikirlərdən bizdən şikayət edib. Hal-hazırda bu arəmdə 182.2.1, 182.2.4, yəni əvvəlcədən əldir olub bir qrup şəxs tərəfindən hədə-qorxu yoluna pul tələb etmək maddələrindən cinayət işi qaldırılıb, təqsirlənən şəxs kimi iqam irəli sürülüb, polis nəzarətinə verilmişəm. Və bu iş, bir qədər öncəyə qayıdaq, deməli bu iş 2015-ci ildə bu cinayət işi başlandı, 2016-cı ildə bu işə xitam verildi. 2016-2017-ci ilin əvvəlləri hesab etməlisə, Xətai rayon prokurorluğunda, Xətai rayon prokuror tərəfindən şikayət verdim və mən bu işlə bağlı təbii ki, prokuror Kamal Qılıcovun, daxili orqanlara nəzarət, cənab Kamal Qılıcovun qəbuluna qədər olmuşam və çox salı müraciətlər ünvanlamışam, əsaslar, dəlillər göndərmişəm, amma çox təəssüf olsun ki, o keçmiş işlər hər hansı bir sübutları bu işin isminə qoymurlar. Yəni, barəmdə vaxt iki cinayət işi gedirdi. Biri əxlaqsız yolları ilə bağlı, daimən Antalya Meyman ləqəbinin vurğuluydu. İkincisi də bu özü olaraq ayrıcana gedib ki, Antalya restoranına mən girmişəm ki, bunun masaj salonlarının heç bir adiyyəti yoxdur. Ancaq bunun özü masaj salonlarından kifayət qədər adiyyəti var, hansı ki, bu günləri mənə, daha doğrusu üzr istəyirəm, bilənləri mən istintaqa çağırılanda, yəni ayın 10-cu tarixində, səhər saat 10:00-da istintaqa çağırılanda qərardan göründüyü kimi ki, Antalya Meymanın masaj salonlarına mən girmişəm və orada mən ondan pul tələb edirəm, mehmanın adından. Yaxşı, bu elə deyilsə, qərarını dəqiq göstərək, zəhmət olmasa, burada gedilənləri. Deyək ki, mən orada hər hansı bir yolla gəlib mediyadan deyib, bəs deməli, orada çox salı medyalar gedir, medyaların adlar çəkilir, diyə azdır, xalq xəbərdir, ondan sonra gündəm xəbərdir, bir ona yaxın saytların adı çəkilir. Deyək ki, mən onlara öz belə deyək də, sifarişli yazılar yazdırmışam, həmin saytlar satılıblar, Antalya Mehmanı Rüsvəlici materiallarını orada yaymağa müvəffəq olmuşam, hansı ki, yəni bu kimi fikirlər səsindən, daha fikirləşmir ki, vəsadəti rədd edəndə, qərar qəbul olunanda ən azı əsaslar göstərilməli. Burada əsas nədən göstərilir, əsas nədən ibarətdir burada, yəni müstəqin bildirdiyi yazdığı qeydləri. Güyən mən həmin saytlərdə sifarişli yazılar yazdırmışam, sifarişli yazılar da pul müqabilində himayədarı verəmişsən, bu yazılar yazılıb və ona görə də mənim göstərdiyim dəlil sübutlar qiymətləndirilməsin. Deməli, mən ona nə yazmışam? Deməli, orada Antalya Mehmanın 4-5 nəfər üzə duranları var, yalanın şahidliyi edən. Mən orada bildirmişəm, Bakıya prokurorluğuna da vəsadət ünvanlamışam. Vəsadətdə bildirmişəm, yalan şahidlərin 2015-ci ildə Antalya restoranında işləyib-işlənməsi sübut etmək nöqtəyə nəzərindən üzləşmə protokoluna qeyd olunan nömrələrin anten dairə çıxarışlarının və öndə qeyd etdiyim tarixlərdə əmək müqavirəsinin olub-olmasını eyni zamanda vergi və sosial sığorta qeydlərinin çıxarışını araşdırmaqla bərabər əmək qanunvericiliyə müvafiq olaraq onların hesabına sosial və vergi hesabatlarının aparılmasından rəsmi surətdə çıxarışlar edərək barəmdə gedən cinayət işinə əlavə etməyinizi xahiş edirəm. Mən bunu göndərmişəm Bakı Şəhər Prokurorluğuna və bu Bakı Şəhər Prokurorluğuna göndərdiyim məsələ hazır cinayət işinin içinə qayıtmayıb. Sadəcə olaraq, mən bu fikirlər kimi fikirləri orada ifadəmdə səslənmişəm, ona görə götürüb onu ki, mən məsələdə verirəm, o rədd qərarı verir. Yəni, bu həmin fikirləri orada səslənmişəm. Çünki prokurorluqdan gedən qərarı artıq orada eləyəcək ki, mən onu rədd etmişəm. Rədd etməyi bir daha vurğulayıram. Rədd etməyi, bu da yeri bakunews.az, xalq xəbər, infopüstv, diaaz, gündəm xəbər, yeni meydan info, ondan sonra bir sıra. Yəni, burada portal adları göstərilər, yəni say çoxluğu təşkil edir, mən hamısının adı sadələmizim. Güya ki, bunlar bunu xitam verməyini, vəsadətin rədd olunmağına əsas verir. Əgər əsas verir... Orada iddiam ilə söylülür ki, siz pul tələb etmişsiniz. Əslində, bəs məsələ necə olub? Yəni, əsl məsələ. Biz 2015-ci ildə bir polis serjantı var. O bizi
Mirkanan Seyidovla, yəni həmin restoranı dəvdəmişik, gedib çörək yiyik, 2015-ci ilin açıq yay, payız ayları təzə başlayıb. Gedib oturub orada çörək yiyib ki, çıxandan sonra şotun vermişəm, yəni hesabımıza vermişik. Hesab da 70 desə manat olub. Sadə vermişəm, nə qədərsə zdaçı qaytarıblar, qayıtmışıq avratındalar. Deməli, bu Antara meymanın bizə əsas şikayət etmə səbəbi nədən ibarətdir? Güya, mən onun masa salonlarına qabaq qeydlər edirdik, təbii ki. O qeydlərlə bağlı mən niyə bunu masa salonlarına yazıram? Bunun özü əlavə olaraq ki, masa salonu sahibi deyil, Antalya restoranından Xətai rayon prokurorluğuna şikayət verib, ayrıca öz işbazları ilə ki, ayda ondan 400 manat pul tələb etmişik. Deməli, onu masa salonlarla bağlı cinayət işi məndə bir tərəfdə gedir və bununla bağlı əlavə şikayət olaraq bu özü burada açdırır. Deməli, hər iki tərəfdə cinayət işi başlanır. Təbii ki, bu iki işçi sonuna gəldi birləşdi, hər ikisində xitam verilmişdir. Mən yenə vurğulayıram, mən bundan Cənab Kamal Qılıcovun qəbuluna qədər çıxmışam və sağ olsun, onların göstərişləri sayəsində yəni, işə xitam verilir. Yəni, orada fakt əslində var, amma indi bu biz müstəntiq var, Rüfət Allazovdur, səhv etməmişsə. Hala o müstəntiqidir? Deməli, Bakı-Şəhər Baş Polis İdarəsinin müstəntiqi Rüfət Allazov. Bu, deməli, vəsadəti rədd etməmişdən öncə fikirləşməli idi ki, artıq bu kütləvi informasiyasının adlarını burada hallandırmaqla onların hər birinin ifadələri, izahları alınmalıdır. Bu da artıq rezonans doğuracaq bir haldır, yəni dövlətin siyasi maraqlarına toxunmaq deməkdir. Yəni Avropa Şurasının ölkə rəhbərinin üstünə qaldırmaq deməkdir. Biz burada, biz bununla bağlı məktublar da hazırlanıb, adi orqanlara göndərilir, təbii ki, mən əlavə olaraq... Saytların adını deyə bilərdiniz əvvət. Sənədlərin adını? Saytların, hansı saytlardır? Saytların adını mən bayaq vurguladım. Diya azdır, Xalq xəbərdir, Gündəm xəbərdir, Meydan infodur, yeni meydan info üzr istəyirəm. Ondan sonra burada MTM məsələsi, burada MTM məsələsini qatıblar araya, mən onu sizə göstərəcəm, elə o da kimi. Burada hər bir hal qeyd olunur, hər bir hal. Bu, deməli, bunun sonunda da fırlayacaq, bu müstəntiqin şəxsən öz imzasıdır. Aşağıya da götürünüz zəhmət olmazsa. Burada çünki əsaslar nədən ibarətdir? Mən göndərdiyim əsaslar, onların əmək müqaviləsinin yoxlanması, həqiqətən yalan şahid olmaqların sübut elədiyim haldır ki, onların elektron bazaları yoxlanması mənim cinayət işində əməlim olmasının sübuta yetəcək bir haldır. Müstəntiqi də görünür ki, çox təəssüf ki, bunlar maraqlıdır. Yəni, iş birliyinə girib, mən orada müstəntiq ərazisi ifadəni işlətdiyim, mən orada protokol, üzləşmə protokollarından hər hansı bir sənədlərə yazmışım, tox ki, məni bildirir, məni təhqir edir, məsəl üçün. Orada gedirəm ki, mənə filan sözü dedi. Heç bir etiraf halı yoxdur. Orada hətta mən o polis sercantını belə deyirəm, sağ olsun, dindirilsin şahid qismində. Bu sənədləri də göndərin, bu araşdırsın da, sən iftihar sizində qaparırsın, sən talih əlilirsən. Bu, ən azından bu göstəriciləri siz araşdırmanızdır. Siz bu kütləvi informasiyasının adını gətirməyinə, siz onların ifadəsini belə almışsan. Sən qərar qəbul edirsən. Mən bu qərarı çox qanunsuz hesab edirəm. Bu ziddiyyət xarakterli müstəntiqin hətta dəyişdirilməsini, yəni onun iş aparmasından çox narazıyam. Adiyyat orqanlarda kifayət qədər məlumatlarımı göndərmişəm, rəsmi olaraq müraciətlər ünvanlanıb, az bir 10-a yaxın quruma göndərmişəm. Cavab gəlibmi? Cavab gəlib ki, baxılacaq, yəni göndərmişəm Dövlət Təhlükəsizlik Xidmətinə cənab Mədəd Quliyevə, göndərmişəm Baş Prokuror cənab Zakir Qalavaz, göndərmişəm cənab Prezident İlham Əliyevə, Birinci xanım Mehriman Əliyevəyə, yəni bir çox yerlərə göndərmişəm, Bakı Şəhər Prokurorluğuna göndərmişəm. Əlavə olaraq da mehmanın özü ilə bağlı şikayət ünvanlamışam ki, orada da nəzərə almışam ki, yəni qeyd eləmişəm ki, bu şəxslərin barədə ayrıca olaraq, yəni araşdırma aparılsın. Yəni indi görək də inşallah qismət olar ki, araşdırılar, yəqin ümid edək də buna.